Türk oğlu soruşur, Üzeyir bəy, Azərbaycan hakimiyyəti Rusiya və Belarus ilə məcburiyyətdənmi hesablaşır? Siyasi baxımdan alternativ olaraq niyə qardaş ölkə Türkiyə müdaxilə etmir, səssiz qalır? Valla bilirsiniz, siyasətdə çox gedişli belə deyək də kombinasiyalar var. Qardaş Türkiyə bizim yanımızda olmasaydı, indi Rusiya çox böyük kobudluqlar eləmişdi Azərbaycana qarşı. Belarusun da Azərbaycandan çox böyük ehtiyacı var. Yəni bunu heç kim gizlətmir, bilirsiniz. Yəni Belarus Rusiyanın belə o yedəyində gedən bir ölkədir. Lukaşenkanın özü, yəni baxın, müharibəni 2-4 ay keçir, bugün müharibəyə qatılıram, sabah qatılıram, bugün müharibəyə qatılıram. Amma ustalıqla hələlik bu proseslərdən yayınır. Gözümüzün qabağında olan, yəni, real mənzərə budur. Yəni, Belarus da başa düşür ki, onsuz da, yəni, vəziyyəti yaxşı Lukaşenko, bundan sonra, yəni, Rusiyanın hər hansı bir avanturasına dəstək olacaqsa, yəni, Belarus üçün o qədər də yaxşı olmaz. Çünki qaldı Türkiyə, qardaş Türkiyənin maraqları, yəni, elə bir səviyyədədir ki, o istədiyini eləyir. Və bilirsiniz ki, Ukrayna ilə bağlı tədbirə deməli Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan gedirdi. İsveçrədə keçirilən tədbirə Hakan Fidan səviyyəsində deməli qardaş Türkiyə təmsil olunacaq. Yaxın günlərdə başlayacaq. Yəni bütün dünyanın diqqəti, mən səhər saatlarında baxdım, İsveçrə prezidenti qeyd elədi ki, 90 dövlət həmin o tədbirdə iştirak edəcək, 90 dövlət. Yəni, bəzi dövlətlər prezident səviyyəsində, bəziləri dövlət katibi səviyyəsində, düzdür, orada Biden də iştirak eləmirdi. Amma ən azından bildiyim qədər Anthony Blinken səviyyəsində, yəni təmsilçiliyi olacaq. Amerika Ukraynaya yetərincə dəstək verir. Yəni, Fransası da, həmçinin Kanadası da, İngiltərəsi və digər dövlətlər. Ona görə, bilirsiniz, dostumuzun sualının cavabı olaraq, dövlətin öz milli maraqları var. Biz qardaş Türkiyə ilə nə qədər bəzi məsələlərdə iç-içə olsaq da, amma elə məsələlər var ki, orada hər bir dövlət, yəni biz bilirsiniz, bir millət, iki dövlət olsaq da, hər bir dövlətin, istərsə Türkiyənin, istərsə də Azərbaycanın özünün seçdiyi var. Xətt üzrə biz adımlar atırıq. Nazim bəy yazır ki, Üzeyir bəy, Ukrayna viran olub. Bundan sonra Rusiyanın məğlub olmasının nə əhəmiyyəti? Harada viran olub Ukrayna? Dostlarımız, bu viran sözün, onlar deyəsən, səhərdən axşama qədər Rusiyanın bu salaviyolların, kisilovları, bir də ki, bu zalim qızı, bu erməni qızı, qardaşlarının bacısı olan Margo Simonyan bir yerini qoyur. Deyəsən, dostlarımız Margo'ya çox baxırlar. Ona görə deyirlər ki, Ukrayna viran olub. Bəli, Ukraynada çox ciddi dağıntılar var. Amma o dağıntıları yavaş-yavaş bərpa edirlər. Mən Buça şəhərin dedim. Buçanı, yəni bilirsiniz ki, Azərbaycanda, yəni Buçada bir məktəb tikir və o məktəbin artıq ikincisi də başa çatır. Bir vaxtlar Rusdan girib şumlamışdılar Ukraynanın xeyli ərazisini, amma bu günləri bərpa olunur. Bəli, müharibə nə deməkdir? Müharibə başa düşürəm. Zeynəb Xanlarovanın konsertidir də, və yaxud da ki, Namik Qaraçukurlunun konsertidir, üzr istəyirəm. Müharibə dağıntı deməkdir, müharibə ölüm bitir deməkdir. Ona görə Ukraynada bugünləri dağıntı var, olacaq, müharibə bitənə qədər. Bizdə də Gəncəni vururdular, Kərtəri vururdular, Bərdəni vururdular. Yadınıza gəlir də, dostlarımız yaxşı xatırlayırlar. Məsələ burada strateji hədəfdən gedir. Rusiya nəyə nail oldu? Rusiya özü özünü, bilirsiniz, əlin ayağını bağladı. Dünya qarşısında tədbək bir durumdadır. 3-4 dənə getdiyi yer var. Və 3-4 dənə ölkə ilə belə deyək, hələli vəziyyətdən göyə çıxır. Mən istəmərəm Azərbaycan, açıq demək istəyirəm. Bu günləri yəni, çox ciddi proseslər gedir və o proseslərin içərisində mən bayılları Putinin Erdoğana jurnalist vasitəsilə deməli, müəyyən mesajlarını deməli, çatdırdığını qeyd elədi. Nə oldu? Putin gedirdir Türkiyəyə. Türkiyəyə də gedə bilmir. Gedə bilmir yox, inciyib. Kişinin oğlu dırnaqarası əlbəttə ki, inciyib. Türkiyədən inciyib. Nədir? Türkiyə Ukraynanı dəstəkləyib. Türkiyənin öz bəzi adımları var, müstəqil adımları var.
Mən şəxsən Türkiyəmizlə qürur duyuram. Ona görə ki, heç baxma, Rusiya bundan inciyəcək, bir stəkan su götür, iç. Yəni, problem deyil. Baxın, İsveçləyə, yəni, Türkiyə Rusiyadan asılı deyil ki, Hakan Fidan gedir. Yəni, Türkiyə siyasətini bunları yönəldən, yəni, ikinci şəxs. Erdoğandan sonra, faktiki üzrə vitse-prezident var, amma xarici siyasət həyətə keçirəm, Hakan Fidan gedirdi. Və bunu heç çəkinmədən deyil. Ədələmirəmsə, bu günləri deyəsən, Hakan Fidan Rusiyadadır, yəni, orada bir tədbirə qatılıb, bundan sonra gedirdik. Səhv eləmirəmsə, yəni bildiyim qədər yəni o məsələdir. Amma yenə də deyirəm, Ukrayna dağılmayıb, Ukrayna dağılmayacaq. Rusiya özünü elə bir bədbəxt duruma salıb ki, hələ bundan sonra o bədbəxt durumdan çıxmaq üçün heç ona salam verən yoxdur. Valla, sonuncu dəfə hansı, belə deyək, böyük, belə deyək, dünyanın aparıcı dövlətlərlə ünsiyyətdə olur. Mən xatırlamıram, Marko, və ya siz xatırlayırsınız, mən son illər, yəni son bir iki ildən çoxdur ki, yəni Rusiya prezidentinin hansısa bir böyük bir tədbirdə iştirakını mən görməmişəm və eşitməmişəm. Üzeyir bəy, F-16-lar gəlməmiş, hələ ki gəlməyib də bildiyimə görə düzdür, ayrı-ayrı ölkələr söz verirlər. Artıq bir neçəsi verilib Ukraynaya. Yəni, bloklar orada az. Ukrayna silahlı qüvvələrinin bugün arsenalında F-16-lar var, siz deyirsiniz. Bəli, var. Deməli, maraqlıdır ki, Rusiyanın Forest şirkəti ilk vurulacaq F-16 qırıcısı üçün 15 milyon rubl mükafat elan edib. Yəni, başqa tanklar üçün də var, yəni başqa xarici silahlar üçün də mükafatlar elan edirlər. Ümumiyyətlə, Rusiya, bizim tamaşaçılardan biri də bayaq soruşurdu ki, Rusiyanın F-16-ları vurmaq üçün silahları varmı? F-16-nı, indi baxırsan, o pilotun hazırlığı, bir də ki, sən onu infrastruktur hazırlamalıdır. Onu da deyim, Mahir bəy, indi dəyərli dostlarımız bilirlər, yox, F-16-ların hamısı Ukrayna ərazisində saxlanılmayacaq. Onun bəzi bir hissəsi Polşada olacaq, bir hissəsi deməli, Rumuniyada olacaq, bir hissəsi Pribaltikada olacaq, lazım olacağı təqdirdə onlar Ukrayna ərazisində gətiriləcək. Yəni, həm onları hədəf etməmək üçün, bilirsiniz də, indi Putin də o günlər dedi ki, Lavrov da dedi ki, deməli, bizim üçün təhlükə yaradacaq həmin o silahlar bizim üçün legitim hədəfdir də. Hətta fransız hərbiçilərini də misal gətirdi, yəni Lavrov və Putin dedi. Danışırlar da, deyil o, sözlə pulla deyil ki, Putin... Yəni elə dedi ki, dedi, hansı ölkənin ərazisindən qalxsa həmin ölkələri də vuracaq. Hə, tez-tez təkrar eləsə, yadından çıxmasın da. Mən ona məsləhət görürəm ki, tez-tez təkrar eləsin və vursun da, İsveçin ərazisini vursun da. Artıq F-16-lar Ukraynaya verilib, sadəcə onların istifadə məsələsi, infrastruktur yaradılmalıdır. F-16 o demək deyil ki, elə qalxdı havaya, onun deməli, hava ucundan müdafiə sistemləri var, onun istifadə, yəni indi təlimatçıları, elə belə təlimatçılar... Demirlər ki, NATO təlimatçıları var, hansılar ki, müəyyən məsləhətlər verirlər. Bu, bəzi dostlar deyirlər, NATO zabitləri Ukrayna ərazisində gəlsək, 3-cü dünya müharibəsi başlayacaq. 3-cü dünya müharibəsi, mən də o çövə bilmirəm, 3-cü dünya müharibəsi 3-cü gedir, bəlkə də 2014-dən gedir. İndi o demək deyir ki, bütün dövlətlər buna qatılmalıdır. İndi Rusiyanı da çox qıcıqlandırmırlar ki, birdən onların o paslanmış nüvə silahları neysə atacaqlar, o kör nəyəsə atan kimi atacaqlar, tutaq ki, Ukraynaya fırlanıb düşəcək Rusiya arasına. Ona görə, yəni, bunlar hələli razqom götürürlər. Amma mən sizə yenə də deyirəm ki, artıq Rusiyanın blefindən də heç kim çəkimdir. Aynə bilim, nüvə silahından istifadə edəcək, belə vuracaq, belə davam edəcək. İndiyə qədər 2-4 aya bir dəfə də vurmağa cəhd edib və ya götür çatmayıbsa, bundan sonra heç ona o imkanı da verməyəcəklər. O, elə bilərdi ki, müharibənin ilk aylarında, ilk dönəmində hansısa hədələyici, qorxuducu addım atsın. Deyirdi, Mahir bəy, yadınıza gəlir, dedi, Qaradənizdə mənim icazəm olmadan bir dənə gəmi də keçə bilmədi. Heç bu gün ondan soruşmurlar. Orada çox rahat şəkildə, deməli, ərzaq da daşınır, nə bilim, digər məhsullar da daşınır. Heç Rusiyadan bu mevzu ümumiyyətlə heç müzakirə mevzusu deyil. Aydındır.
bunu yaxşı anlayırlar. Buyurun Mahir. Ceyhun Ağayev yazır, F-16'lar iki formadadır, yəni iki modifikasiyası var, yenilənmiş və köhnə versiya. Ukraynaya veriləcəklər köhnə versiyasıdır. Bu bizim Ceyhun bəy yazıb bizə bunu. Tamamilə haqlıdır Ceyhun bəy, mən də bölüşürəm. Əlbəttə ki, təzələri hələ verməyəcəklər və bilirsiniz, müharibədə. Yəni, bəzi dostlarımız deyir, orada ruslar indi həvəsə gəliblər ki, ilk F-16-ni kim vursa 15 milyon rubl verəcəyim. Lapsan 45 milyon rubl da mükafat təyin eləsin. Yenə də demək istəyirəm ki, o pilotların həm bacarığından məsul olacaq, həm də F-16, biləsiniz ki, belə sadə bir hərbi təyyarə deyil Mahir bəy. Yəni, onun həm hava hücumundan müdafiə sistemləri, həm də ki, onun daha böyük dərinliklərə inmək istəyirsinizsə, yəni hansı məsafəni deyim, inanın ki, Allah uzaq eləsin, yəni tamaşaçılara aydın olsun deyə, yəni o Bakıda ola-ola Allah uzaq eləsin, Gürcüstan sərhəddinə qədər məsafəni rahat şəkildə atəşə tutmaq imkanına malikdir, əgər belə demək mümkünsə. Buyurun, Mahir bəy. Deməli, mən sizin dediklərinizdən də, ümumiyyətlə, bütün oxuduqlarımdan da belə başa düşürəm ki, Rusiya-Ukrayna müharibəsi hələ yaxın vaxtlarda başa çatası deyildi, yəni uzanacaq. Əlbəttə, tamamilə haqlısınız və o da görünür. Yadınıza gəlir, indi təzə, hələ o, belə deyək, biraz həvəsə gəlmişdi Rusiya rəhbərliyi. 6 aydır Amerika Kongresi, deməli, məsələni uzadı, hətta Biden-la uzunur. Zelenski görüşəndə Biden Zelenskidən bir belə deyir də, dostyana üzrxahlıq da elədi ki, bizim günahımızdan Ukrayna biraz çətinliklə üzləşdi, silahlar gec gəldi. İndi silahlar artıq məsələsi həll olunur. Və bəzən də dostlarımız bilirsiniz nəyə işarə edirlər? Bu qədər pul ayırlar Ukraynaya. Bunlar bu pulu nə edirlər? Rüşvət, korrupsiya. Qardaşım, o pul ayrılır Amerika tərəfindən Amerika zavodlarına. Hərbi məhsullar buraxılır, yəni Ukrayna üçün. O pul o demək deyil ki, elə buradan ayrıldı, getdi pul Ukraynaya. Ukraynaya da müəyyən vəsait çatır. O axırıncı dəfə 61 milyard da ayrıldı. Oradan 54 milyardı dedilər ki, elə o pulun 54 milyardı Amerikada qalacaq. Qalaca Amerika orada 155 millimetrli raket mərmiləri, hava hücumundan müdafiə sistemləri, müəyyən digər silahlar deməli hazırlayacaq Ukrayna üçün. Onlar da hazırlandı. Yəni demək istəyirəm ki, ayrılan vəsait Ukrayna üçün yəni o hava və su kimi lazımdır və Ukraynada yəni bazarlığı qədər dirəniş göstərir və dirəniş göstərəcək. Mən yenə də demək istəyirəm ki, bəli, Ukraynanın böyük ciddi itkiləri, dağıntıları var. Amma bu ölkə vəhşi bir ayıya qarşı dirəniş göstərir. Vəhşi bir qayda qanun tanımayan, insanlıqdan yad olan, yalan danışan, riyakarlıq eləyən, yo, mənim dostum bir xəncəri mənim ürəyimi saxlamağa hazır olan bir toplumla, yəni baş-başa. O toplumun da başında bugün axtarışda olan bir adamdır. Onun da gec tezi var, sağlıq olsun. Yəni dünyanı tutub getməyəcək ki, yəni onun da gec tezi var. Üzeyir bəy, çox sağ olun, təşəkkür edirəm, minnətdarım, bugün bizə efir vaxtı ayırdınız. Əlbəttə, mən istərdim ki, burada şəxsən studiyada müzakirələr edək, amma bugün sizin biraz başınız qarışıqdır, həm də yəni bəzən müəyyən səbəblərdən studiyaya gəlmək imkanınız olmur. İnşallah növbət dəfə studiyada görüşərik. Təşəkkür edirəm sizə. Təşəkkür edirəm, Mahir bəy. Ayrı bizə qulaq asan hər kəsə minnətdarlığımı bildirirəm. Tanrı ordumuzu, silahlı qüvvələrimizi qorusun. Bugünləri nə olur olsun, biz Azərbaycanımız haqqında düşünməliyik, ordumuz haqqında düşünməliyik, ordumuzun təminatı və ən yüksək səviyyədə qorunması haqqında düşünməliyik və yaxud tərtər məsələsində toxunanda Mahir bəy, mən daha çox yəni buna köklənirəm ki, biz ordumuzu qorumalıyıq ki, nə ermənisi, nə ruhu, nə digəri bizə bir uzatmasın. Bizim nizatımız silahlı qüvvələrimizdədir. Çox sağ olun, təşəkkür edirəm, minnətdarım. Siz də sağ olun, hörmətli Hürriyyət TV tamaşaçıları. Növbəti günlərdə görüşənə qədər.